Hani diye bilirsiniz bu kentin saha müvekkili Elçin Kahramanov ne məqsədinə sizi kaçırmıştı, ne idi səbəb? Sizin alaqalarınız onunla hardan idi? Səbəb ilk tanışdığım Anar, serjant. Aha. Zəhv orada mənə dost kimi danışdıq elədi. Ondan sonra nömrəmi payladı başqa bir polislərə. Şahin Alxasov zəhv vurdu, məni şantaj elədi. Ondan sonra İlkin Ha. leytenant, o da Dent. zəhv vurdu, məndən tanış olmaq istədi. Eve zangı vururdu size yaz Aha, evə telefonu. zəhv vururdu. Amma Şahin Alxasov atamın telefonuna zəhv vururdu. Nömrəni hardan almıştı? Nömrəni səhv eləmirəmsə Anar adlı bir şəxs Ha. vermişdi. Hemen polis işçisi. Aha, polis işçisi. Zang gelip size ne dirdi? Nece şantaj eləmək istəyirdi? Sizlə tanış olmaq istəyirəm. Tanış olmasanız şəkilləri bir haralara yayacağım. Belə hilə. Pis bir sözlərlə şantaj etməyə başladı. Ondan sonra Elçin zəhv vurdu mənə ki, sizə gələn zənglərə görə Ha. sizə gələn zənglərə görə sizə zəhv vurdum ki, o işləri yoluna qoyacağım. Nə başladı belə. Bundan əlavə eşitdim ki, məndən əlavə bizim kəndin başqa qızları ilə də danışıb görüşürlərmiş. Qızların nəticəsində başqa oğlanlar görüşə çıxardıb tutaraq pul alırdılar, rüşvət yəni. Ha, Ondan əlavə, şantaj mı? aha, şantaj edirdi. Yani bu barədə eşitmişsiniz yoxsa bilirsiniz? Aha, eşitmişəm, hele eşitmişəm. Ha. Onlardan savayı məni sonra ağladıb apardı ki, bu işləri yoluna qoyacağım, Şamaxı yoluna. Şamaxıda Sizin niyə apardı? Nə məqsədinə? Nəyə görə zəng eləmişdi? Nəyə gəlmişdi? yəni bildirmişdi ki mənə bu gələn zənglərə son qoyulacaq. Aha. Bu məqsədlə məni aparmışdı. Başqa bir Xanım, o Uçaskovu şey Elçin Kahramanov sizi hardan götürdü? Bizim kəndin polisi Elçin Qəhrəmanov gəlib məni qapımızdan 50 metr uzaqdan götürüb yanında başqa bir qız olmaqla dedi ki, sizə gələn zəhlər bir dəfə gəlməyəcək, yəni sizi heç bir vaxt narahat eləməyəcək, bunları mən yoluna qoyacağım deyib, gəlib məni ərazimizdən apardı. Hara apardı, hara Şamaxıya. getdiniz? Əvvəl hara getmişdiniz? Qəbələyə. Qəbələ haranı gəzdiniz? Qəbələdə şöbənin yanına getdi, qayıtdı dala, mağazına getdi, ondan sonra Şamaxıya. Bəs sən demədin ki, məni evdə gözləyirlər. Dedim. Və nə dedi? Qalib gətirəsi idi. Məqsəd nə idi? Məqsədi yəni gələn zənglərə son qoymaq. Ondan sonra Şamaxıya getdi. Şamaxıda bir yarım saat oturdu, gəzdi orada. Ondan sonra məni aldadıb evə zəhv vurdurdu ki, Lazadayam, məni qaçırdıblar, nəsə belə ağladım ki, məni evə aparmadı. Səhərsi gündə gətirib şəhərin mərkəzində buraxdı, polislər tərəfindən də yaxalandı. Kim yaxalandı polislər tərəfindən? Biz. Sizi polislər geldi, yaxaladı. Aha. Ne dedi gəlib sizi yaxalayıb? Dayım polislərlə bir yerdə gəlib bizi tutdu. Yəni, dayı da Ha, elə dayın. bilirdi ki, məni qaçırdıblar, amma boynuma aldım ki, məni qaçırtmamışdılar. Başa Yəni, düşdüm. aldadıb aparmışdılar. Yaxşı, əvvəl size o zəng eləyən polis serjantı kim idi? Anar. Anar. O ne məqsədinə zəng eləmişdi? Özü subay olduğunu demişdi ki Aha. sizə. Ha, nə tər demişdi? Subayam, sizinlə tanış olmaq istəyirəm, evlənmək istəyirəm. Sonradan üzə çıxdı ki, evlidir. Evli değil.